Meyxana deyəndə ağıla gələn Maşdağa məktəbi. Sizə görə bu gün Maşdağa məktəbi, belə deyim, kimin çiyninin üstündə gedir? Məşdağa məktəbi Zal Ağamirzənin. İlk onun üstündədir. Böyüyümüz də ağsaqqalımızdır. Vüqarın. Sonra gəlir Mehman Əhmədli. Sonra gəlir Mahir, Qoblu Vüqar. Yəni bu Məşdağa ya bir qeyri yox. Əgər bu sənəti doğru yaşatmaq istəyirsənsə, o Məşdağa ya Əhmədli, ya Corat bunun fərqi yoxdur. Əgər o ustad bildiyin insan, nə fərqi var hardandır? Əsas odur ki, sənətə uğur gətirir. Siz Məşəd Baba, Allah rəhmət etsin. Kərim, Məşəd Baba, Elçin, Ağasəlim, Allah. Onlar rəhmət, indi bu dəqiqədən söz deyən mən onları demək. O rəhmətə gedənləri Allah rəhmət eləsin. Onlar yaşadıb ötürüb bu tərəfə. İndi bu tərəfdə də ya qismət kimdə qutarıca bilmir. Bu tərəf nətər bəs? Bu tərəf Gənclərdən deyirsən, yəni Gənclərdən də var istedadlı. Yəni Mehmangildən sonra bizdə Elnurdur. Yəni bizlərdən də sonralar var, onlardan da sonra var. İndi Gənclərin də içində istedadlılar var. Mən bu tərəf deyəndə nəyi nəzərdə tuturdum? Yəni o ustadlardan sonra gələn nəsil razısınız yoxsa yox? Var, yaxşıları var. Razıyıq. Meyxana biz necədir? İndi savad, elə bil ki, savad artıb, amma şirinlik qeyb.